Salam dostlar, bu videoda biz İZE kitabından mürəkkəb ədədin sadə vurğuları ayırması yarımbaşlığından çalışmalara baxacaq. Növbəti videoda isə testlərə baxacaq. Çalışmalara baxırıq. Çalışma 1-də deyir ki, aşağıdakı ədədləri sadə vurğuları ayır və sadə vurğuların hasil şəklində göstər. Məsələn, deyir ki, 18-i sadə vurğuları ayırmalıyıq, sonra hasil kimi göstərməliyik. Mən birinci 18-i sadə vurğuları ayıracam, o formada göstərəcəm. Sonra əgər kimin yaddaşı bölmə zamanı güclüdürsə, bunları şifahi olaraq 21-di, digər ədədlərdir. Bunları şifahi olaraq göstərəcəm sizə. Yəni, burada baxaq, deməli, 18 ən birinci hansı sadə ədədə bölünür? 2-yə bölünür. 18-i 2-yə bölünür, 9 düşür. 9 hansı sadə ədədə bölünür? 3-ə bölünür, balacadan böyüyə doğru düzürük. 3-ə bölürük, məcbur deyil. Ya, amma sadəcə biz sərqədə olsun deyə sadə ədədləri burada balacadan böyüyə düzürük. 3-ə bölürük, 3-3-ə bölünür, olur 1. 1-ə gəldik, çatdıqsa, deməli, artıq sadə ədədlər bitib. Deməli, 18-də 2 vurğu var, 3 vurğu var, bir dənə də 3 vurğu var. Onda 18-i biz burada necə yazmalıyıq? Yazmalıyıq, 2 vurulsun 3, vurulsun 3 bu formada. Onda bu sadə vurğuları ayırmaqdandır. Yəni, onsuz da bizdən onu soruşur, sadə vurğuları ayırın, sonra deyir, sadə vurğuları nasıl şəkildə göstərin. Mən sadəcə bunun bütün ədədlərini sadə vurğuları ayırmayacağım, siz özünüz ayırarsınız bu formada. Mən burada göstərəcəm sadə vurğuları hansı şəkildə. Məsələn, 21-i mən hansı sadə ədədə bölərəm birinci, o həmin ədəddən başlayacağım vurğu olaraq. Təbii ki, 21 hansı sadə ədədə bölünür balaca ədədə? 3-ə. Ona görə 3 bura yazıram, vurulsun. 21 3-ə bölündə 7 düşür. 7 nəyə bölünür? 7-yə. Düşür 1. Deməli, 21 nədir? 3 vur 7-dir, vəssalam. Sonra 30. 30 nəyə bölünür sadə ədəd olaraq? 2-yə bölünür. O qalır nə qədər? 2 vurulsun. Qalır nə qədər? 32-yə bölünür. 15. 15 nəyə bölünür? 3-ə bölünür. Olur 5. 5 nəyə bölünür? 5-ə bölünür. Qalır 1. Deməli, 30, 2, 3, 5-in hasilidir. Sonra növbəti. Məsələn, 42. 42 nəyə bölünür? 2-yə bölünür. 42-ni 2-yə bölünür, 21 eləyir. Artıq 21 isə bura müraciət eləyək. 21 nə idi? 3 vur 7. Və yaxud da ki, 21-i bölərik 3-ə, 7 düşər, 7, 7-yə bölünər, qalar 1. Deməli, 42, 2, 3, 7-nin hasilidir. Məsələn, 45. 45 nəyə bölünür? 3-dən başlayırıq. 3-ə bölünür, 15. 15 nəyə bölünür? Təzdən 3-ə bölünür, 5. 5 nəyə bölünür? 5-ə bölünür. Yəni, 45 3 vuru 3 vuru 5-dir. 55. 55 demək nəyə bölünür? 5-ə bölünür, qalır 11. 11 sadə olduğu üçün elə 11-ə bölünür. Yəni, 55 5 vuru 11-dir. Və bu qədər sadə vurğuları ayırdıq. Amma siz, yəni bu çalışmanı əldə edəndə belə 18-i necə sadə vurğuları ayırmışam deyə, mən sadəcə burada ayırmadım, vaxt getməsin. Siz də 18 kimi sadə vurğuları ayıracaqsınız, yazacaqsınız. Məsələn, istəyirsiniz 42-ni ayırım, bir dənə nümunə olaraq. Bir dənə buradan 42-ni götürürəm, ayırıram. 42 nəyə bölünür sadə ədəd olaraq? 2-yə bölünür, qalır nə qədər? 21. 21 nəyə bölünür? 3-ə bölünür, qalır 7. 7 nəyə bölünür? 7-yə bölünür, qalır 1. Vəssalam. 2-3-7, biz də burada 2-3-7 yazmışıq. Növbəti, ikinci çalışma. Aşağıdakı ədədlərin sadə vurğularını tapın. Yəni, eyni çalışmaya oxşuyur. Sadə vurğularını tapın deyəndə ki, sən sadə vurğuları ayırmalıyıq. Yəni, eyni prinsipdən mən gedəcəm. 15-in sadə vurğuları 3-dən 5-dir. 3 vur 5, 15 eləyir. 3 və 5. 22. 2 vur 11-dir. 50. 5 vurulsun. 2-dən başlayaq. 2 vurulsun. 50-ni 2-yə bölünür. 25 qalır. 25 5-ə bölünür. O da 5-ə bölünür. Yəni, 25 5-ə bölünür. 5, 5. 2, 5, 5-in hasili sənə 50-ni verəcək. Növbəti. 56. 56 deməli, 2-yə bölünür. 2-yə bölünəndə 28 qalır. Təzdən 2-yə bölünür, 14. Təzdən 2-yə bölünür, 7. 7-də 7-yə bölünür, 1. Deməli, 56, 2, 2, 2, 3-dən 2 və 7-nin hasilidir. Və yaxud da başqa yolla sizə göstərim. 60 nədir? 60, 6 vur 10-dur. Ən sadə olaraq da düzdürmü? Baxın, 6 vur 10, belə deyək, başqa qələmlə göstərim. 6 vur 10. Bax, 60-ı 6 vur 10-u yazandan sonra 6-nı ayrıca ayırın sadə vurğulara. 10-u ayrıca ayırın sadə vurğulara. Bax, 6 nədir? 2 vur 3-dür. 2 vur 3-dür. Sadələ olsun da deyək. 6 vur 1-də deyə bilərdik, amma sadə olsun. 2 vur 3. 10 nədir? Sadə ədədlərlə. 2 ilə 5-in hasilidir. Və salam. Deməli, sən demə 60-ın sadə vurğuları 2, 2, 3, 5 imiş. Və bu qədər sadə. İndi keçək 140 eləyək. 140 nədir? Lap sadə düşünsək. 140 nədir? 140, 14 vur 10-dur. 14 vur 10-dur. Baxın, maraqlı bir yollar göstərir. Amma sizə 14 vur 10. 14-ü necə ədəd kimi
2 dənə sadə ədəd hasili kimi göstərmək olar. Təbii ki, 2 vur 7. 2 vur 7. Onu necə göstərmək olar? Bundan qabaq demişdik. 2 vur 5. Deməli, 140 ədədinin sadə vurğuları 2, 2, 5, 7 imiş. Eyni prinsipdən 320. 320 nədir? 32 vurulsun 10-dur. Artıq onu biz bilirik, 2 vur 5-dir. Bunu indidən yazaq. 32 nədir? 4 vur 8-dir. İndi bir dəqiqə. 32 əslində 4 vur 8 deyə bilərik. Belə deyək də, 4 nədir? 2 vur 2-dir. 8 nədir? 3 dənə 2-nin hasilidir. Onda belə çıxır ki, bu 32, belə deyək də, 2 üstü 5 də deyə bilərik. Amma biz çətin gələr qüvvətlə. 2 dənə 2 buradan, 3 dənə 2 buradan. Yəni, əslində 32, 2 vur 2, vur 2, vur 2 və vur 2. 5 dənə 2-nin hasilidir. Deməli, 320 ədədini yazmaq istəsəm, 5 dənə 2 buradan, 1 dənə 2, 10-un 2 vur 5-indən gəlir. 6 dənə 2 və 1 dənə 5-in hasili sənə 320 verir. Növbədə ilə altındakına baxaq, 243-ə. 243 nədir? Baxın, 243 ən azından 3-ə bölünür də bu ədəd, düzdürmü? 3-ə bölək. 243-ü 3-ə bölsən, burada qalacaq 81 vur 3. Deməli, 3 ili sadə olduğu üçün qalsın. 81 nədir uşaqlar? 81 3-dür. 4 dənə 3-ün bir-birinə hasilidir. Bax, fikir verin. Bunu da 81 də 3-ə bölsəz, öləcəsiz 27 alınır. 4 dənə 3-ü bir-birinə vuranda, 4 dənə 3-ü bir-birinə vuranda, 81 ilə. Bir dənə 3 buradan, bir dənə 3 burada sadə vurğu var. Deməli, 243 ədədini biz 5 dənə 3 kimi yaza bilərik. Sonra 170 qaldı burada. 170 nədir? Başqa qələmlə yazıram. 170 17 vur 10-dur. Düzdür? 17 özü sadə ədəddir. Deməli, 17 sadə olduğu üçün 17-ni saxlayırıq. Onu da biz bayaqdan yazırıq da 2 vur 5. Onu da 2 vur 5 yazırıq və salam. Sadə ədədlər oldu 17, 2, 5. 169. Uşaqlar, 169 elə bir ədəddir ki, kvadratik ədəddir. Yəni, necə? Hansı eyni ədədi bir-birinə vuranda 169 eləyir. Bu ədəddə 13 olduğu üçün. Elə 13 vur 13 qalacaq. Çünki 13 özü sadə ədəddir. 13 vur 13, 169-dur. Elə ədədlər var ki, məsələn, 17 vur 17, 289 eləyir. Bir qıraqdan qeyd edəyim. Baxın, 289-u bizdən soruşsa, bu 17 vur 17-dir. Kvadratik ədəddir. 17 özü sadə olduğu üçün qalacaq bu şəkildə. Məsələn, deyirəm. Sonra növbəti biz burada 243-ə baxdıq. 246 ən azından 3-ə bölünür. Fikir verin. Rəqəmlərin cəmi topladım. 12 ilə 3-ə bölünür. 3-ə bölürəm. Qalır burada 82 vur 3. 3 olsa sadədir. Qoy qalsın. 82-ni vurğulara ayırsam, belə deyək də, 41 vur 2-dir. Pisi 41 özü sadədir. 2 sadədir. 3 də gəldi düşdü yuxarıdan. Baxın, buradakı 3. Olacaq nə? 41 vur 2 vur 3 sadə vurğulara ayırdıq. Növbəti 312. 312 yenə 3-ə bölünür. 3-ə bölsək neçə eləyir? 312-ni 3-ə böləndə deməli 104 eləyir də deyəsən. 104 vur 3. 104 vur 3, 3 özü sadədir. 104-ü 51 vur. Lap biraz xırdalayaq. 104-ü 51 vurulsun 2 kimi yazsaq. Baxın, 51 vur 2 kimi yazsaq. 3 də bunun yanına gəlir. İndi 51-i də təzdən 3-ə bölə bilərik. 51-i 3-ə böləndə edəcək 17. 17 vur 3, 51-i yazdıq. 2 yuxarıdan var idi, 3 də yuxarıdan var idi. Deməli, 17, 2, 3, 3. Bəs salam. Növbəti, üçüncü çalışma. Aşağıda verilən əsən A üstə gəl, B üstə gəl, C cəmi neçədir? Uşaqlar, bu tipdə, əgər bizim dərsimiz sadə vurğuları ayırmadısa, o yöndə düşünürük sualı. Başqa məntiqlə də fikirləşmək olar, amma o yöndə düşünürük. Yəni, burada sadəcə bu iki dənə ədədin hasilini A-ya yazmalıdır. Bu, özü demir, A şərtdə. Şərtdə onu demir. Sadəcə biz bu sadə vurğuları ayırmadı deyə vuruq kimi düşünürük. Ona görə bu iki dənə ədədin hasili yuxarı doğru yazılır. Bu iki dənə ədədin hasili yuxarı doğru yazılır. Bu iki dənə 2 ilə boş qalan hasili daha doğrusu yuxarı yazılır. Ona görə 2 ilə nəyin hasili 36 eləyir? 18-in. Deməli, bu xananın yerində 18 olmalıdır. Onda 2 ilə A-nın qiyməti yuxarı doğru vurulanda 18 yazıblarsa, deməli, A nədir? 9-dur. Məsələn. Keçirik növbətiyə. 3 ilə nəyin hasili, yəni B-nin yerində olmalıdır ki, bir-birinə vuranda 75 eləsin. Təbii ki, 75-i 3-ə bölərik, B-nin qiymətinin 25 olduğunu görərik. Növbəti, 2-ni nəyə vuranda 66 yazıblar yuxarı. Təbii ki, 33-ə, 33. İndi 3-ü C-yə vuranda yuxarı doğru 33 yazıblar. Yəni, 3-ü nəyə vuranda 33 eləyər? 11-ə. C oldu 11. Bizə demişdi ki, A, B, C cəmini tapın. Fikir verin, burada deyir ki, A, B, C cəmini tapın. Ona görə bizdə A 9 üzərinə gəlsin, B 25 üzərinə gəlsin, C 11. 9 ilə 11, 20, bu deyəcək 45. Sualın doğru cavabı 45-dir.
Növbəti dördüncü sual deyir ABCDE F-i müəyyən eləyin. ABCDE F-i müəyyən etməliyik. Təbii ki, burada baxın bu xanada A-nın qiymətini tapacağıq. Deməli sadə vurğuları ayırıb 142-yə böləndə 70 düşüb, 72-yə böləndə 35 düşüb, belə-belə gedib. İndi biz burada təbii ki, əvvəllər lazım deyil bizə. Yəni 35-i nəyə böləndə, A-ya böləndə bura 7 düşə bilər. Təbii ki 5-ə. Bura yazırıq 5. Belə bir xüsusiyyət də var. Bu 2 dənə bir-birinə vuranda baxın 7-nə 5 bir-birinə 35 eləyir. Məsələn Bledi'de. Bu 3 tane birbirine vuranda baxın 2, 5, 7 birbirine vuranda 70 eləyir bu da yuxarıdakı. Sonra məsələn bu 4 tane birbirine vuranda artıq 140 adədini verəcək. Düzdür mü? O prinsiplə də biz 5-i nəyə 7-yə vuranda 35 eləyir, oradan da 5 taparıq. Və yaxud da 35-i nəyə böləndə 7 eləyir, 5 taparıq A-nın qiymətini. Növbəti. İndi ben B-ni tapmaq istəyirəmsə, B-ni tapmaq istəyirəmsə. Bəs 11-i nəyə böləndə bura 1 düşüb özünə. Deməli B-nin qiyməti nədir? 11-dir. Sonra C-ni tapmaq istəyirəm. Deməli mən burada 165-in C-yə bölmüşəm, 55 yazmışam. Deməli C nədir? 3-dür. 165-i 3-ə böləndə 55 eləyir. Sonra burada D-nin qiyməti. Bax, ən başdakının qiymətini tapmaq üçün ya bunların üçünü bir-birinə vurun, həmin sayı bütün ədədləri. Düzdürmü? Həmin bu D ədədi sadə vurğuları ayrılıb da. Ya da nədir ki D-nin yerinə fikrin nədir ki D-nin yerində 3-ə böləndə 35 eləyib. Onda 3-ü 35-ə vura D-ni tapaq. 3-ü vuraq 35-ə D-ni tapaq. Bu deyəcək 105. 105. Sonra 125-i 5-ə böləndə 25 eləyir. 25-i nəyə böləndə 5 eləyir? Təbii ki, 5-ə. Növbəti. Növbədə fikir verin. Bunlar maraqlı deyil bizə, yuxarılar. Deyir ki, 50-ni 2-yə böləndə F eləyir. 50-ni 2-yə böləndə 25 eləyir. Deməli, F-in qiyməti necədir? 25-dir. Açıq, belə deyək də, ABCDE F-i müəyyən eləməliyik. A-nın qiyməti 5-dir. B-nin qiyməti 11-dir. C-nin qiyməti 3-dür. D-nin qiyməti 105-dir. Y-nin qiyməti 5-dir. F-in qiyməti 25-dir. Bunları müəyyən elədik.